Təəssüratlarımız çox gözəldir. Ya bu ondan gözəl insan duyğuları həqiqətən də heç sevincimizin həddi hüdudu yoxdur. Mən bununla bir neçə dəfə də gəlirəm torpaqlarımıza, yəni doğma torpaqlarımıza, böyüdüm doğma Ağdamımıza. Yəni qürurlanıram və biz bunu həmişə deyirik, hər zaman deyirik, hər sözümüzdə deyirik və həmişə də deməliyik ki, şəhidlərimiz Allah qəni qəni rəhmət eləsin. Onların qanı var bu torpaqlarda, onların canı var bu torpaqlarda. Həmişə də onlar bizim qəlbimizdə, ürəyimizdədir. Onlara biz həmişə borcluyuq. Allah onların valideynlərinə səbir versin. Allah onlara qəni qəni rəhmət eləsin. Qazilərimizə Allah can sağlığı versin. Və ali baş komandalarımızın Allah canı sağ eləsin ki, bu günləri həqiqətən də biz onu yuxuda fikirləşirdik. Heç inanmırdıq. Bir anın içində, yəni belə dönüş olmağı, bu da təbii ki, yenə deyirəm, Allahın bir lütfüdür və Ali Başkomandanımızın belə deyək, siyasətinin nəticəsidir ki, və ordumuzun gücüdür ki, biz bugün bu torpaqda, bu günü yəni Ağdamla danışırıq, Ağdamla müsahibə verdik və inşallah tezlikən də abadlaşmanı da görərik Allahın köməyi ilə və gəlib öz torpaqlarımızda yaşayarıq da Allahın köməyi ilə. Ağdamı ölüb deyirəm.